Azərbaycan Respublikasının birinci vitse prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə mütəfəkkir şair İmadəddin Nəsiminin 650 illik yubileyi münasibəti ilə bir gündə Respublikamızda 650 min ağac əkilib. Böyük şairin dünya əhəmiyyətli poeziyasının beynəlxalq aləmdə təbliği, xatirəsinin əbədləşdirilməsi, Azərbaycanın ədəbi və mədəni irsinin tanıdılması məqsədi daşıyan bu nəcib təşəbbüsə Respublikamızın bütün bölgələrində geniş ictimaiyyət nümayəndələri, həmçinin dövlət və hökumət qurumları, diplomatik korpusun, icra hakimiyyəti orqanlarının, qeyri-hökumət təşkilatlarının nümayəndələri və könüllü gənclər qoşulublar. Bugün Sumqayıt şəhərimizdə keçirilən aksiya çox gözəl bir aksiyadır. Biz də bu aksiyada iştirak etdiyimizə görə çox şadıq. Ətraf mühitimiz gözəlləşir, abadlaşır və daima belə aksiyaların keçirilməsinin tərəfdarıyıq və həvəslə iştirak edirik. Sumqayıt şəhər sakinləri də bu geniş miqyaslı kampaniyaya həvəslə qoşulub. Kampaniya əsl bayram əhval ruhiyyəsində təşkil edilib. Tədbirdə Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, Azərbaycan Respublikası Prezidenti Administrasiyasının məsul işçisi Vəfadar Bağırov, idarə məsələ və təşkilat rəhbərləri və şəhər sakinləri iştirak edib. Qabaqçadan müəyyən edilən ərazilərdə şəhərin iqliminə uyğun minlərlə ağac tingi əkilib. Bildirək ki, ölkəmizdə həyata keçirilən ekoloji siyasət nəticəsində yeni yaşıllıqların salınması, mövcudlarının qorunması ilə yanaşı, eyni zamanda əvvəllər heç bir yaşıllıq olmayan sahələrdə də ağac əkmə aksiyalarının keçirilməsi Azərbaycanda ekoloji durumun yaxşılaşdırılmasına mühüm töhfələr verir, yaşıllıq zolaqlarının sahəsini artırır. Azərbaycanda ekoloji vəziyyətin yaxşılaşdırılması üçün dövlət səviyyəsində həyata keçirilən layihələrə birinci xanım Mehriban Əliyevanın rəhbərlik etdiyi Heydər Əliyev fondu da xüsusi diqqət yetirir. Ölkəmizdə yeni yaşıllıqların salınmasında və mövcud yaşıllıq sahələrinin qorunmasında fondun töhfəsi olduqca böyüdü. Bu məsələdə Heydər Əliyev fondunun vitse-prezidenti, İdeya İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü və dəstəyi ilə ekoloji durumun daha da yaxşılaşdırılması, yeni yaşıllıqların salınması məqsədi ilə icra olunan layihələrin də mühüm rolu var. Qeyd edək ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin sərəncamına əsasən böyük Azərbaycan şairi və mütəfəkkiri İmadəddin Nəsiminin 650 illik yubileyi ilə əlaqədar 2019-cu il Nəsimi ilə elan olunub. Xatırladaq ki, dahi şairin 600 illik yubileyi xalqımızın ümumili lideri Heydər Əliyevin təşəbbüsü ilə təntənəli surətdə keçirilib. Böyük söz ustadının 600 illi UNESCO-nun əlamətdar tədbirləri siyasına daxil edilərək 1973-cü ildə ilk dəfə beynəlxalq miqyasda qeyd olunub. Onun poetik irsi qədim köklərə və çoxəsirlik ənənələrə malik Azərbaycan ədəbiyyatı tarixində xüsusi mərhələ təşkil edir. Nəsimi poeziyasının fəlsəfəsi təbiət gözəlliklərinin, saf bəşəri duyğuların, şəxsiyyət azadlığının tərənnümü üzərində qurulub və Azərbaycan ədəbiyyatının daha da zənginləşməsində misilsiz rol oynayıb. Mütəfəkkir şairin yaradıcılığında insan və təbiət münasibətlərinin harmoniyası xüsusi yer tutduğuna görə, onun xatirəsinin bu kontekstdə geniş miqyaslı, yadda qalan tədbirlə əbədiləşdirilməsi, ölkəmizin yaşıl, çiçəklənən diyara çevrilməsinə, ətraf mühitin sağlamlaşdırılmasına verilən dəyərli töhfədir. Sumqayıt şəhəri ilə bərabər Azərbaycanın yaşıllaşması, gözəlləşməsi üçün əlimizdən gələni edirik. Bu aksiyalar ekoloji mühitin sağlamlaşması üçün böyük əhəmiyyət kəsb edən bir işdir. Bildirək ki, Sumqayıtda 26 mindən artıq ağac əkilib. Gülbahar Ülkər, Şəmistan Fikrətli, Elburuz İsmayılov, Dünya TV.